بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين رب اشرح لي صدري ويسر لي أمري وَهْلُ الْعُقْدَةَ مِنْ لِسَانِ يَفْقَهُ قَوْلِهِ En birinci kardeşimiz için dua ederek deyir ki بَارَكَ اللّٰهُ لَكَ وَبَارَكَ عَلَيْكَ وَجَمَعَ بَيْنَكُمَا ف۪ي خَيْرٍ Allah size bereket versin, üzerinize bereket yağdırsın ve aranızı hayırla cem etsin. İslam dininde evlenmek Allah ve Resulünün en çok teşvik ettiği meselelerden biridir. En şiddetle teşvik ettiği meselelerden biridir. Bu barada sayılması çetin olacak kadar hadisler mevcuttur. Evlenmek benim sünnetimdir. Benim sünnetimi terk eden benden değildir. Evlenin, çoxalın, kıyamet günü ben sizin çoxluğunuzla fəxr edeceğim. İmanın yarısı evlenmektir, diğer yarısı ise Allah korkusudur, təqvadır və s. və ilaxır, kifayet kadar bu kadar bu haqda hadisler mövcuddur. Üsulda qayda var. Bir şey, el-əşya o yu'arafu bididdihi. Əşya onu ziddiyle bilinir. Evlenmek şəriətdə çox təşviq olunan bir şeydirsə, onun əksi olan boşanmaqla, boşanmaq isə ən şiddətlə şəriətin çəkindirdiyi bir şeydir. Onun əksi olan boşanmaq da ən şiddətlə şəriətin çəkindirdiyi bir şeydir. Hətta bu barədə o qədər şiddətli hədislər mövcud olmuşdur ki, məsələn Allah Rəsulü sallallahu aleyhi ve sellem buyurur ki, ciddi bir səbəb olmadan ərindən talaq tələb edən qadın cənnətin iyini belə duymaz. Halbuki cənnətin iyi 70 min illik məsafədən duyulur. Yenə başqa bir hədisdə Allah Rəsulü sallallahu aleyhi ve sellem sənədinizdə zəiflik olsa da alimlərin qəbul etdiyi bir hədisdir məni olaraq. Buyurur ki, sırf başqa bir qadınla evlənmək üçün zövcəsini boşayan qadına Allah lənət etmişdir. Yəni, boşanmaq bu qədər şiddətli bir hədis, şiddətli bir əməldir. Yenə Allah Rəsulü sallallahu aleyhi ve sellem məşhur hədisdə buyurur ki, şeytan, iblis öz övladlarını ətrafına yığdı və onlara tapşırıq verdi ki, insanları azdırsın. Onlardan bəziləri gəldi, İblisə dedi ki, mən falan kəsi içki içməklə azdırdım. Bəzisi gəldi, dedi ki, mən falan kəsə oğurluq etdirməklə azdırdım. Və bunların heç biri iblisdə təsir yaratmadı. Nə zaman ki, birisi gəldi, dedi ki, mən ərlə arvad arasında nifaq saldım, fitnə saldım və onların boşanmasına səbəb oldum. Hətta iblis onu çağırır, öz yanında oturur və başındakı tacı ona geyindirir. Səbəb nədir? Səbəb odur ki, ailə İslam dininin olmazsa olmazıdır, təməlləridir. Cəmiyyət ailədən başlayır. Ailənin dağılması isə cəmiyyətin dağılmasıdır. Bizim vaqiyəmizdə, bizim yaşadığımız darda müşriklərlə iç-içə yaşanan bir toplumda isə müsəlman ailələrinin dağılması çox dəhşətli bir fitnələrə səbəb olur. Çox acınacaqlı bir nəticələrə səbəb olur. Ən primitiv bir dənəsi boşanmış ailələri dağılmış müsəlman ailələrinə baxın, onların övladlarının boşandıqdan sonra
övladlarının normal İslam tərbiyəsiyle, normal mühitdə, müsəlman kimi yetişen bir aileye rast gəlirsiniz mi? Demək olar ki, bəlkə də yoxdur. Çox çətindir. Səbəb nədir? Çünki ailələr dağıldıqdan sonra uşaqlar ya gedirlər müsəlman olmayan valideynlərinin, babalarının, nənələrinin himayəsinə və onların tərbiyəsi altında böyüməyə başlayırlar. Və artıq ata uşağın tərbiyəsi ilə maraqlanmağa heç cür imkanı şəraiti olmur. Ananın da buna vaxtı olmur. Uşaqlar öz başına müşrik tərbiyəsi altında cahili adətləri ilə böyüməyə məcbur olurlar. Yəni, ən incə səbəblərdən sadəcə bir dənəsidir. Ona görə səbəbsiz yerə boşandığın zaman qadın səbəbsiz yerə ərindən talaq tələb etdiyi zaman və ya əri ciddi bir səbəb olmadığı zaman zövcəsini boşadığı zaman nələr baş verir? Sən müsəlman kimi yetişəcək, gələcəkdə müsəlman olacaq bir neçə nəfərin müsəlman kimi yox, müşrik kimi, kafir kimi böyüməsinə səbəb olursan və bunun hesabını Allah Əzə və Cəlliyə mütləq verəcəksən. Ona görə Allah Rəsulü sallallahu aleyhi və səlləm buyurdu ki, cənnətin iyini belə duymaz. Çünki boşanan ailələrdəki övladlar fitnə fəsad içərisində böyüyür. Tabeinlər sahabələrin övladları olduğu üçün tabein idilər. Ətbaə tabeinlər tabeinlərin övladları olduğu üçün ətbaə tabein idilər. Allah və Rəsulu bu səbəblərlə boşanmanı ciddi şəkildə ən çətin, ən sonuncu ana qədər qarşısını kəsməyə çalışmışdır. Ki Allah Rəsulu sallallahu aleyhi və səlləm buyurur ki, Allahın ən nifrət etdiyi halal olan əməl boşanmadır. Və təəssüf ki, bizim zamanımızda təəssüf ki, boşanma elə bir hala çatmışdır ki, müsəlmanlar arasında boşanma elə bir səviyyə çatmışdır ki, sən az qala boşanmış ailələrə təəccüb etmirsən. Sən sabit qalan ailələrə təəccüb edirsən. Elə bir hal almışdır ki, sən təəccüb edirsən ki, necə bunlar indiyə qədər belə sabit qala bilirlər. Bunun səbəbi, ən birinci səbəbi Allah qorxusunun olmamasıdır. Bunun ən birinci səbəbi ərlə zövcə evləndikləri zaman öz haqlarını, bir-birinin haqlarını əzbərləyərlər. Mənim sənin üzərindəki haqlarım budur deyə az qala bu barədə gələn sənədləri, hədisləri sənədi ilə əzbərləyərlər. Ər də zövcəsi üzərində olan haqları sənədi ilə əzbərləyər ki, yeri gəldi gəlmədi ondan istifadə etsin. Amma heç vaxt Allah Azzə və Cəllənin ailədəki haqqı üzərində heç kəs fikirləşməz. Halbuki Allah Azzə və Cəllənin haqqı hər şeyin haqqından öncədir. Allah Azzə və Cəllə Zülcələl və İntiqam İntiqam sahibidir. Qul Allah Azzə və Cəllənin haqqını ödəmədiyi zaman başqasından öz haqlarını tələb edərsə Allah mütləq ondan intiqam alar. Sən boşanan ailələri dinlədiyin zaman, yəni təcrübələrimdən deyirəm, heç vaxt rast gəlməzsən ki, zövcə ərindən şikayət etsin ki, mənim ərim Allahın haqlarını ödəmirdi, mənim ərim asilik edirdi, mənim ərim sübh namazına qalxmırdı, mənim ərim işə namazını qılmadan yatırdı, falan sünnəyə əməl etmirdi. Bunu eşitməzsən. Eşidərsən ki, mənim zövcəm, mənim ərim mənim haqlarımı ödəmir, mənə qarşı belə edir, mənə qarşı elə edir. Eyni şeydə ərdən eşidərsən. Heç vaxt deməz ki, mənim zövcəm Allahın haqlarını ödəmirdi. Mənim zövcəm Allah Əzzə və Cəlliyə asi olurdu.
namazlara qalxmırdı. Eşidərsən ki, mənə itaat etmirdi. Mənim dediklərimi, mənim əmirlərimi yerinə yetirmirdi. Mənim əmirlərimə qarşı çıxırdı. Bəs sən səhərdən axşama kimi Allah Azze və Cəlləyə asi olduğun zaman, Allah Azze və Cəllənin əmirlərini pozduğun zaman fikirləşmirsən mi ki, Allah Azze və Cəllə sənin ailən vasitəsilə səndən intiqam alacaq? Tabiinlərdən biri buyurur ki, mən nə zaman Allah Azze və Cəlləyə asi oldumsa, bunun təsirini ailəmdə gördüm. Belə ki, hətta köləm mənə asi olurdu, zövcəm mənə qarşı çıxırdı, miniyim belə məni minməyə qoymurdu. Allaha asi olmağımın cəzasını ailəmdə görürdüm. Ona görə, əgər ərlə arvad ən birinci ailədə Allahın haqqını görsələr, Allahın haqqına önəm versələr, Allah Əzə və Cəllə də bu ailəyə bərəkət verəcək. Qadınlar daimə ərlərinin dini üzərində olur. Ərlərinə itaat edir. Ərləri Allaha nə qədər itaətkar olursa, zövcə də o qədər itaətkar olur. Ər ailəyə nə qədər asi olarsa, Allaha nə qədər asi olarsa, zövcə də o qədər asi olar. Sən bir həftə təcrübə üçün vitir namazını qılmadan yat, ikinci həftə görəcəksən ki, zövcən də qılmır. Sən bir həftə sübh namazına durma, ikinci həftə görəcəksən ki, zövcən də sübh namazına durmur. Sən bir həftə səhər axşam zikirlərini tərk et, eynisini ikinci həftə zövcəndə görəcəksən. Bu, Allah Əzə və Cəllənin sünnəsidir. Allah Əzə və Cəllə asi olduğun zaman Allah intiqam sahibidir. Bu, ən böyük səbəblərdəndir. Allahın haqqı hər şeyin önündədir. Əksinə isə müsəlman ailələrində sən hətta Allahın haqqını xatırladığın zaman, dediyin zaman ki, burada sən haqsızsan, burada Allahın haqqı budur, bu ailədə ya ər haqlıdır, ya zövcə qadın haqlıdır, sənə qarşı çıxır. Əlini stola vurur ki, mənim dediyim olmalıdır. Bu, müsəlman ailəsi deyil. Allah Əzə və Cəllə Hucurə surəsində buyurur ki, Yə əyyuhəlləzinə əmənu, lə tərfə'u əsvatəkum fəvqə səvtin nəbi. Ey iman gətirənlər, səsinizi Allah Rəsulunun səsindən yüksəyə qaldırmayın. Adicə bir əməl, səsinizi Allah Rəsulunun səsindən ucaya qaldırmayın. Bəs qaldırsan nə olacaq? Allah Rəsulunun səsindən möhkəm danırsan nə olacaq? Ən təhbətə əmələkum. Əməlləriniz boşa çıxar. Allah Əzə və Cəllə buyurur ki, əməlləriniz boşa çıxar və siz heç bunun fərqində də olmasınız. Kimlər də əməlləri boşa çıxan? Kafirlər. Uləəkə həbtədə əməlhum. Onlar əməlləri boşa çıxan kəslərdir. Sən qorx ki, təsəvvür elə ki, elə bir hala düşə bilərsən, xəbərin olmaz, səni Allahın hökmünü xatırladarlar, Allahın haqqını xatırladarlar, sən öz inadınla, öz cahiliyə düşüncənlə ona qarşı çıxarsan, bütün əməllərin puça çıxar. Və təəccüblüsü budur ki, mömin, biz daima Allah Əzə və Cəllənin hökmü haqqında danışırıq. وَمَنْ لَمْ يَحْكُمْ بِمَا أَنْزَلَ اللّٰهِ فَاُولَٰئِكَ هُمُ الْكَافِرُونَ Allahın hökmü ilə hökm verməyənlər kafirdirlər. Biz bunu danışırıq, bunu istəyirik, bunu tələb edirik. Amma zənn edirik ki, bu ancaq hakimlərə aiddir. Elə deyil. Ayədə və mən ümum gəldi. Mən ümum ifadə edir. Hər bir kəsə aiddir. Hər bir kəsə. Kim öz ailəsində Allah Əzə və Cəllənin hökmünü ləğv edib, Allahın hökmü olduğu halda onu qəbul etməyib, başqa hökmə öz nəfsinə baş vurarsa, o da bu ayənin müxatabıdır. Amma insan bunun fərqində deyil. İnsan bunu həzm edə bilmir. Ona görə müsəlmanlar belə şeyə diqqət etməlidir. Ailənin sabit qalması üçün ən birinci Allahın haqları, sonra ərlə arvadın haqqıdır.
İkinci səbəb müsəlmanlara vacibdir ki, evlənən kəslərin, evlənən cütlüklərin hallarını xəbər olsun. Səndən bir müsəlman haqqında soruşulduğu zaman, hansı ki o müsəlmana qız verəcəklər, soruşulduğu zaman sənə vacibdir ki, onun bir eybini bilirsən, onu gizlətməyəsən. Onun eybini deyəsən. Bəzən görürsən ki, müsəlmanlardan soruşursan, falan kəs necə bir adamdır, falan kəsə qız vermək olarmı? Öz müsəlman qardaşı olduğu üçün, dövhid əhli olduğu üçün gizləyir, demir, onun eyblərini demir. Demir ki, olmaz, o ailə saxlayan deyil, o ikidə bir ailəsini boşayandır, talaq verəndir, bunları demir, gizləyir. Halbuki bu deyilməlidir. Bu Allah Resulü sallallahu aleyhi ve sellemin sünnəsidir. Fatime bint Qeys radiyallahu anhə Allah Resulü sallallahu aleyhi ve sellemin yanına gələrək deyir ki, ey Allah Resulü, məni həm Muaviyyə, həm də Amr bin As radiyallahu anhu istəyir. Onlardan hansı ilə evlənim? Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, Muaviyyə xəsis biridir. Sənə pul xərcləməyəcək, xəsisdir. Amr bin As isə çomağı çiynindən yerə qoyan deyil. Yəni, arvad döyəndir bizim dilimizdə desək. Sən başqa birisi ilə, filan kəslə evlən. Allah Resulü sallallahu aleyhi ve sellem öz sahabə yoldaşlarının eybini dedi, açdı dedi. Nə üçün? Çünki bu ailənin sabit qalması, bu ailənin dağılmaması bir müsəlmanın eybinin açılmasından daha əzəmətlidir. Şərt deyil ki, həmin müsəlmanın hər yerdə çıxıb eybini danışasan. Xeyr, bu belə olmamalıdır. Səndən o haqda, ona ticarət haqqında, evlilik haqqında soruşanda sənə vacibdir ki, deyəsən, gizləməyəsən. Allah Resulü sallallahu aleyhi ve sellem demədi tövhid əhlinə, demədi dinini gördüyünüz, dinini bəyəndiyiniz kəs sizə gəldikdə ona qız verin. Dedi ki, dinini və əxlaqını bəyəndiyiniz, ikisini bir yerə cəm etdi. Yəni, evlilik üçün demək ki, tək din kifayət deyil, tək tövhid kifayət deyil. Həmçinin əxlaq vacibdir. Sənin ailəni idarə edə bilməyin üçün ailə əxlaqını bilməyin vacibdir. Bu, müsəlmanların bugün tərk etdiyi sünnətdir. Üçüncü ciddi bir səbəb səbir. Şübhəsiz ki, istənilən bir ailədə ərlə qadın arasında söz söhbət fitnə olur. Bunun yeganə çıxış yolu, ən gözəl çıxış yolu məsələni səbirlə yoluna qoymaqdır. Qəzəbli başda verilən bütün hökmlər fitnədir. Allah Resulü sallallahu aleyhi ve sellemin həyatı bunun üçün bizə örnəkdir. Allah Resulünün bütün həyatı, bütün əməlləri bizim üçün örnəkdir. O yeganə bəşərdir ki, onun bütün əməlləri bizə örnəkdir. Allah Rəsulunun falan əməli örnək deyil deyə heç bir şey yoxdur. Başqa peyğəmbərlərin var, məsələn, Allah Əzə və Cəllə İbrahim əleyhissalam haqqında danışdı. Tövhidin atası haqqında danışdı. Dedi ki, İbrahimdə və onunla birlikdə olanlarda sizin üçün örnək var. Sonra istisna etdi. Yalnız o əməldən başqa ki, atası üçün bağışlanma dilədi. Bunda sizin üçün örnək yoxdur. Amma Allah Resulü sallallahu aleyhi ve sellemin həyatı belə deyil. Onun bütün həyatı örnəkdir. Və Allah Azze ve Celle biz örnək alaq deyə bir insanın başına gələ biləcək bütün müsibətləri Allah Resulü sallallahu aleyhi ve sellemin başına gətirib. Bir insanın başına gələ biləcək ən ağır müsibətləri Allah Resulü sallallahu aleyhi ve sellemin başına gətirib. Düşünün ki, İfk hadisəsi Allah Resulü sallallahu aleyhi ve sellemin pak zövcəsinə iftira atırlar. Zina iftirası. Düşünün ki, Allah Resulunun zövcəsi itir, gecə yoxa çıxır, səhərsi yad bir kişi ilə şəhərə daxil olur. Bütün gecəni yad bir kişi ilə tək qalır. Yəni bunu biz öz halımıza düşünmək bizə dəhşətli gəlir. Düşünmək belə. Nə edərik? Allah bilir, nə edərik.
Amma Allah Resulü sallallahu aleyhi ve sellem ne etdi? Günlərlə, həftələrlə səbr etdi. Məsələnin içini araşdırmaq üçün, əslini ortaya çıxartmaq üçün həftələrlə səbr etdi. Sərt, əsəbi halda ədalətsiz hökm vermədi. Bugün müsəlmanların ən böyük bəlalarından da ailədə, zövcələrində gördüyü ən xırda bir şeyə həmən anında sərt şəkildə qərar vermək, zülm etmək, tez talaq vermək, sanki bu bağışlanmayacaq, mümkün olmayacaq bir şey kimi reaksiya vermək. Bu olmaz, bu haramdır. Ona görə Allah Əzə və Cəllə dediyi kimi, Allah Rəsulunun başına belə müsibətləri gətirdi ki, əgər belə bir müsibətdə səbr edilməlidirsə, yolunda ondan daha yüngül olan şeydə necə müsəlmanlar səbr etməlidir? Allah Əzə və Cəllə kişini qadından bir dərəcə üstün edib. Nə üçün üstün edib? Nə deyə üstün edib? Hər bir şeydə. İbadətlərində də üstündür. Əxlaqında da üstündür, səbrində də üstündür, gücündə də üstündür, əqlində də üstündür, hikmətində də üstündür. Sən hikmətsizlik etdiyin zaman, xoşlamadığın şeyi zövcəndə, ailəndə gördüyün zaman dərhal sərt reaksiya versən, dərhal hikmətsizlik etsən, sənin bu üstünlüyün artıq qalmayacaq. Sən bu üstünlükdən məhrumsan. Baxın qadınların halına. Qadınlar hamısı demək olar ki, problemdir. Allah Əzə və Cəllə onları belə yaradıb. Allah Rəsulü sallallahu aleyhi və səlləm buyurdu ki, Allah qadını Adəmin əyri qabırğasından yaratdı. Düzəltmək istəsən, sındıracaqsın. Yəni, tam düzəltmək mümkün deyil. İstədiyin formanı heç vaxt ala bilməyəcəksən. Elə tərkəsən, əyri də qalacaq. Yəni, yeganə sənə düşən əskikliklərə səbr etməkdir. Sən bax qadınların halına, xırda bir şey olan kim səndən talaq tələb edir. Tez mənim talaqımı ver, tez məni boşa. Nə üçün? Ona görə Allah Əzə və Cəllə bu ixtiyarı kişilərə verib, qadına verməyib. Talaq ixtiyarını kişilərə verib. Əgər qadına bu ixtiyarı versəydi, yer üzərində salana bir dənə ailə qalmazdı. Hamısı boşanardı. Sən ona görə üstünsən. Sən bu səbəbdən qadından üstünsən. Sən qadınla eyni səviyyə düşdüyün zaman, hər xırda şeyə görə talaq verdiyin zaman, aləmi bir-birinə qatdığın zaman, sənin nə üstünlüyün qalacaq, qadından nə artıqlığın qalacaq, heç bir şey. Ona görə müsəlman bunu qorumalıdır. Bu üstünlüyünü daima qorumalıdır. Əgər ibrət, qadınlarda ibrət olsaydı, Allah Rəsulü sallallahu aleyhi və sələmi zövcələrində olardı. Allah Rəsulü sallallahu aleyhi ve sellemin zövcələrini oxuduğun zaman Allah Rəsuluna nə qədər əziyyətlər veriblər. Evinə yemək gəlirdi, Ayşə radiyallahu anhı yemək qabını əli ilə vurub atırdı yerə, sındırırdı. Sən təsəvvür elə, eyni şey bizim yanımızda baş verir. Yeməyi, qabağımızdakı yeməyi zövcəmiz yerə atır. Allah Rəsulü sallallahu aleyhi ve sellem nə etdi? Gülə-gülə yeməyi götürdü. Qabın içinə yığdı və sakitcə dedi ki, ananız qısqandı. Çünki qadınların qısqançlığını bilirdi. Necə qısqancı olduğunu bilirdi. Birləşirdilər, iki qadın bir yerdə, üç qadın bir yerdə. Başlayırlar fitnə çıxartmağa. 9 qadınla Allah Rəsulü sallallahu aleyhi ve sellem ömrünün axırına kimi yaşadı. Bunu başqa heç kəs edə bilməzdi. Səbəb nədir? Allah Rəsulü sallallahu aleyhi ve sellem heç vaxt heç bir zövcəsini boşamadı. Çünki boşamaq elə ağır bir əməldir ki, istəmədi ki, Allah Rəsulü belə bir sünnət qoyub getsin. Heç kəs deməsin ki, boşamaq Allah Rəsulundan da qalıb. Sünnətdir, mən də boşayıram. Heç kəs belə bir şey deməsin deyə. Çünki boşanmanın fitnə fəsadı çox dəhşətli olur. İslam üçün, İslam dini üçün çox ağır olur. Allah Əzə və Cəllə qardaşımızın ailəsini mübarək eləsin. Allah Əzə və Cəllə müsəlman ailələrə bərəkət yağdırsın. Allah Əzə və Cəllə müsəlman ailələrində olan fitnə fəsadı aradan qaldırsın. Aralarına mehribançılıq gətirsin.
Allah Azze ve Celle bu ümmeti evvelkilerden, öz Resulü sallallahu aleyhi ve sellemden ibret alan ümmetlerden eylesin. Sübhaneke Allahümme ve bihamdik. Eşhedü en la ilahe illa ent. Estağfurullah ve tuğdik.